plan etsənsən, şpild iəgəntənis, er, sən həvəslə, siz həvəslə tenis oynayıırsınız. Burada g həvəslə deməkdir. Liba isə daha çox, daha həvəslə. Daha həvəslə deyəndə biraz hərfi tərcümə çıxır. Biz onu izi tərcümə edirik. Daha çox Yəni daha çox olacaq burada. Lis to gernəli bes romanı, sən həvəslə sevgi romanları oxuyursan. Burada gern gernəyə bərabərdir, eyni mənaı verir. Ya işləsə qernəli bes romanı. Bəli, mən həvəslə sevgi romanları oxuyuram. Lestia gernəli bes romanı, siz həvəslə sevgi romanları oxuyursunuz. Nine fearless amli kriminal romanı. Xeyr, biz həvəslə kriminal romanları oxuyuruq daha çox kriminal romanlar oxuyuruq. Burda da sizə ə, məntiqi budur ki, yəni siz sualı bununla verməyəcəksinizsə, yəqin ki, Abentoy romanla verməyəcəksiniz ki, cavab bu çıxsın. Yəni ki, burada necə olacaq? Təsviqdən biləcək ki, şey, bəli, bizdən keçik son bu keçik xəmanət, tarixi romanlar soruşur. Abentoy romanı, macera romanları, qədilik də şeirlər çox böyüşə Nədir? Kulinario bildiyimiz resept kitabı, kitabları, bioqrafiyində bioqrafiyalar, yəni kimisənin şəxsi məlumatlarından söhbət gedir. Burada baxırıq, elə bir şey yoxdur, gördüyümüz kimi bizdən istədilən bir qədər məlumat veriniz. Fragen Sie Ihre Nachbarn oder Ihre Nachbarin, gönşünüz qadın, qonşunuza qız, qonşunuza yoxsa oğlan qonşunuza soruşun. Burada çox təbii ki, kurs yoldaşından söhbət gedir. Name, ad, Nachbar, qonşu. E, bürov peşə, wohnort yaşayış yeri, telefon nömrəsi, telefon e, nömrəsi, e-mail adresi, e-mail adresi, Sprachen dillər, hobbies hobbilər, musik musiqi, sport idman, lektür nədir? ədəbiyyat və vesayə oxumaq. Yəni bədii səhifələr və ya da oxumaq mənasında işlədilir. Burda elə bir şey yoxdur. Bunun da dediyim kimi hazır təbşirlərdə etməlisiniz və gəlirik bura. Ein tausend 1000, cent tausend 10 min, ein hundert tausend 100 min, aynı milyon 1 milyon, sen milyon 10 milyon, ein hundert 10 millionen, 100 milyon, aynı milyard 1 milyard. Burda nədir? Hmm, Wissenswert bilməyə dəyər şeylər, fakultativ könüllüdür. Bunu etsək də olar, etməsək də olar. Etmək istəyənlər üçün deyirəm. Inna vonen heute 1 milyard 281 milyon insan. Çində bu gün 1 milyard 281 milyon insan yaşayır. İmyara 2050 Lebend wahrscheinlich eine Milliarde 3394 Millionen Menschen in China. Çində 2050-ci ildə 1 milyard 394 milyon insan yaşıyor, yaşayacaq. Necə vağrscheinlich yəqin ki Yəni ehtimal olunur. Yəqin ki, dəqiq məlumat firmillər bilmək olmaz deyə deyirlər ki, Varşayənlik, yəqin ki, Çində 2050-ci ildə 1 milyard 294 milyon insan yaşayacaq. Burada da milyonlarla, aydivana in milyonlarla insanların milyonlarla veriblər. Dibbofekovun Reich Reichstein deyəndə də dünyanın ən çox əhalisi olan ölkələr Föykürungs Reichstan Länder der Welt dünyanın ən çox əhalisi olan ölkələrdən söhbət gedir. Burada da baxırıq: Xina Çin, İndiya Hindistan, USA Amerika, İndoneziya. Burada yeni sözlərimiz yoxmu? Yoxdur, gördüyümüz kimi hamısı görən sözlərdir. Eee, let's we feel quiz. Hmm, nə yəni, nə qədər küyidir deməkdir. Fervendən siz dafür bunun üçün istifadə edin. Ich denke məncə, iklaba məncə inanıram. Fillight nə deməkdir? Yəqin ki, bu da çox təbii sadə bir şeydir. Bunu da inşallah siz edib eləcə yoxlamağınızsınız. Gəlirik başqa tapşırıqlarımıza, mətnlərin tapşırıqlarına. Lesson und hören Sie den Text. Mətnləri dinleyin, dinləyin və oxuyun. E, Deutschland hat 82,4 Millionen Einwohner und 60 Bundesländer. Almanya 82,4 milyon əhalisi və 16 dənə əyaləti vardır. Die Hauptstadt ist Berlin, Hauptstadtı Berlindir. In Deutschland gibt es nur eine Amtssprache. Almanya da yalnız 1 rəsmi dili var. Deutsch Deutsch Die drei größten Städte sind Berlin, Hamburg und München. Üç dənə ən böyük şəhəri Berlin, Hamburg və Münşəndir. Seit 1871 ist Deutschland ein Nationalstaat. 1871-ci ildən Almaniya bir beynəlxalq ölkədir. Beynəlxalq dövlətdir. Sehr wichtig für Deutschland ist die deutsche Wiedervereinigung 1990. Almaniya üçün ən vacib 1990-cı ildə yenidən birləşmədir, yenidən birləşmədir. Östergöt hat 8,2 milyonun əhali Austria 8.1 milyon əhalisi. Onun 9 Bundesdən davə 9 dənə əyaləti vardır. Die Hauptstadt ist Wien. Paytaxtı nədir? Viyana'dır. In Wien wohnen 1,5 milyon nəfər. Viyana da 1.5 milyon insan yaşayır. Österreich hat eine Amtssprache Deutsch und drei regionale Sprach. Avstriyanın bir dənə rəsmi dili var, almanca və 3 regional dili var eh kroatisch, hrvatska, slaveniš, slavyanscha und ungarisch und magyar dilinde. Zeit neun 118 ist Österreich eine Republik. منذ 1918-ci ildən beri eh Avstriya bir respublikadır. Die Schweiz ist über 800 Jahre alt. İsviçrən 800-dən çox yaşı var. Sie hat 26 kleine Kantone. Bundesland da Kantonə bərabərdir Bundeslandda. Onda 7,5 milyon Einwohner. İsveçrə 800 ildən çox yaşı var. Ua üzərində, yəni yaşı var. Ə, zihat ə, dedik burada 26 kantonu var. Kanton deyimiz əyalət və 7,5 milyon əhalisi var. Die Hauptstadt ist Bern. Pythag Berlindir. Die Schweiz hat er vier Amtssprachen. Ist Schweiz vier rəsmi dili sahibdir. 4 dənə rəsmi dili var. Etwa təqribən Zipsi prozentde Einwohner sprechen Deutsch, təqribən 70% əhalinin 70% almanca danışır. Etwa 20% Französisch, təqribən 20% fransızca danışır. Etwa 10% Italienisch Təqribən 10 faizi italyanca danışır. Und ein Prozent spricht Rätoromanisch. Nə bir faizi nə qədər danışır? Əgər danışırsa, hansı dildə danışır? Rätoromanca danışır. Berichten Sie über ihr Heimatland. Burada da ölkəmiz haqqında məlumat veririk. Einwohner 10 milyonun, Einwohner 80 Baku ist die Hauptstadt. Sprachen: Azərbaycanisch ist Amtssprache. Ə, və vəsailər. Ya in Azərbaycan dilində filə regional şifxə xə. Və Azərbaycanın çoxlu regional dilləri vardır ki, Lazgi şifxə xə, Tat şifxə xə, Tani şifxə xə. Bunlar da nədir? Regional dillərdir ki, etnik əhalinin dillərindən söhbət gedir. Vəli burada von Personalpronomen und Verben im Präsens. Şəxs əvəzlikləri və indiki zamanda feillər. Von yaşamaq Zingen, mahnı oxumaq, Lernen öyrənmək, şpilərlə çalmaq və ya hətta ifa etmək, tarix dərsini və s. bir oynamaq, äh, Ağbaitən işləmək, haysən nədir? adlanmaq. Sein olmaq, Lernen kitab oxumaq və ya hərcansı bir şeyi oxumaq, şprəken danışmaq. Bunlar da dediyimiz kimi ev tapşırıqları olar, siz bunları edə bilərsiniz. E, burada elə bir şeylər qalmadı. Şpreken danışmaq, şığaybən yazmaq, ağbayten işləmək, lensən oxumaq, şpiylə çalmaq və höyğm dinləmək, zinqen mahnı oxumaq, zammel təmağı toplamaq, zayn olmaqdan söhbət gedir. Burada da yenə də çətin bir şeyimiz yoxdur. Gördüyünüz kimi o höyğənlərdir, rahatlardır, rahat bir şeylərdir və gəlirik üzü aşağı. Əb-birlənziz detsəm cümlələr qurum. Ich wohne in Berlin. Wo äh, kommt Miguel aus Spanien? Äh, Kirsten spricht Französisch und Englisch. Ich lerne jetzt Deutsch. Jetzt lerne ich Deutsch deyə bilərik. Ich lerne jetzt Deutsch. Jetzt lerne ich Deutsch. Mən yenik düzləri verirəm ki, digərlərini özünüz edə bilərsiz. Alman dilində xəbər hər zaman ikinci yerdə dayanır və sual cümlələrində isə cümlənin qabağına keçir. Hansı sual cümlələrində ya ja, nein Fragenlərdə, yəni komstu, ya ja, is kom və komstu, nein is komənin tipli cümlələrdə. Amma wer kommt, kim gəlirdə, yeni xəbər ikinci yerdə dayanır və ona biz wer xaqə deyirik. Schreiben Sie kurze Texte, Quiz-Testssler yazınız. Anna Tatiskova kommt aus Moskau. Sie studiert in München mit